Salam. Mən Fes Akademiyinin Azərbaycan dili müəllimi Vəliyeva Aygün. İzahat keçməmişdən əvvəl əlaqə nömrəmizi sizə xatırlatmaq istəyirəm. 055 527 2599. Əgər hər hansı bir sualınız varsa, ödənişli və ya ödənişsiz qruplarla maraqlanırsınızsa, bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu gün mən qrammatik normadan danışacağam. Qrammatik norma nədir? Qrammatik normanın tələbləri nədir? Əvvəlcə bu haqqda məlumat verim. Qrammatik norma sözlər və cümlələr arasında əlaqənin düzgün qurulmasını tələb eləyir. Məsələn, buna aid ola bilər şəkilçilərin sırasına düzgün gəlməsi, cümlə üzvlərinin sırasının düzgün gəlməsi, cümldədə söz sırasının, yəni sıra ilə işlənməsi, düzgün işlənməsi vəsaitr. Ə burda mən aşağıda qeyd eləmişəm. İndi isə bir-bir həmin o qeydlərlə tanış olaq. Qrammatik normanın tələbləri bunlardır. 1-ci tələb odur ki, müəyyən miqdar sayından sonra gələn isimlərin təkdə işlənməsi. Məsələn, 2 əsgər, 5 kitab, 6 dəftər və s. Təbii ki, biz burada 2 əsgərlər, 6 dəftərlər deyə bilmirik. Əgər bucür verilsə, demək ki, burada qrammatik norma pozulmuş hesab olunacaq. İkinci qaydamız adlara şəkilçilərin sırayla artırılması qaydasıdır. Adlar deyəndə nə nəzərdə tutulur? İsim, sifət, say, əvəzlik və zərf nəzərdə tutulur əsasən. Yəni bulara biz şəkilçi artırdıqda müəyyən sırayla artırırıq. Əvvəlcə cəm şəkilçisi, daha sonra mənsubiyyət şəkilçisi, daha sonra hal, sonra isə xəbərliyi şəkilçisi artırırıq. Məsələn, burada baxaq. Sözün kökü evdir. Biz bunu əvvəlcə cəm şəkilçisi artırmışıq, daha sonra mənsubiyyət şəkilçisi, daha sonra hal şəkilçisiz, ən sonda isə şəxs xəbərliyi şəkilçisi artırmışıq. Yəni burada ə, bu şəkilçilərin sırasını yadda saxlamaq nə öyrətir? Bu cümləndə yadda saxlamaq olar. Cəmiyyət mənim halımdan xabersizdir. Yəni bu cümləni yadda saxlasaq, biz şəkilçilərin sırasını o şəkildə də yadda saxlaya bilərik. 3-cü qayda fel köçünə şəkilçilərin artırılması qaydasıdır. Feil kökünə əvvəlcə təsirli şəkilçisi, daha sonra inkar şəkilçisi, daha sonra ə, şəkil şəkilçiləri, daha sonra şəxs sonluqları artırılır. Məsələn, buna aid də bir nümunə yazmışam. Məsələn, nümunəmizə baxaq. Sözün kökü don sözüdür. Əvvəlcə buna təsirli şəkilçisi artırılmışdır. Məsələn, don nə et? Dondur nəyi? Yəni bilirik ki, təsirli şəkilçisi nədir? Ə, belə də ismin təsirli halına sualına cavab verirsə, əgər feil, demək ki, o təsirli feldir. Buna baxaq. Deməli, don nəyi et və yoxda don, e, yəni biz buna başqa nəyi sualını verə bilmirik. Demək ki, bu təsirsiz feldir. Amma mən buna dur şəkildəsin artırıram. Yəni bundan təsirli fel yaradıram. Dondur nəyi? Daha sonra növ şəkilçisi artırmışıq biz bura. Məsələn, ul şəkilçisi bilirik ki, məçul növün şəkilçisidir, həm də qaydaş növün şəkilçisidir. Amma bu nümunədə məçul növün şəkilçisidir daha sonra biz bura şəkil çəkildisini əlavə etmişik, ən sonda isə şahszonluğunu əlavə etmişik. Və ya həm də inçar şəkilçisi artıranda da, yəni biz diqqət eləməliyik ki, inçar şəkilçisi belə deyək növ şəklitsinə sonra artırılsın. Məsələn, dondu, rulma, malıdır. Gördüyümüz kimi burada inşaat şəklitcisi növ şəklitsindən əvvəl artırılıb. Növ şəklitsindən sonra artırılıb, şəkil şəklitsinə isə əvvəl artırılmışdır. Daha sonra mən burada bir nümunə də yazmışam. Məsələn, oxuyarlardı. Bura baxaq. Burda nə səhvdir? Təbii ki, burada biz bilirik ki, idi istəci e, lər lər e, şəxs xəbərliyi şəklitindən öncə artırılmalıdır. Amma bu nümunədə sonra artırılıb. Demək ki, burada qrammatik norma pozulmuşdur. Necə olmalıydı? Oxuyardılar. Bu şəkildə olsa, qrammatik norma düzgün olmuş olacaq. Daha sonra 4-cü qaydamız, bizim belə bir qaydamız var idi ki, nə nə də inkar bağlayıcısından sonra gələn feil təsdiqlid olmalıdır. Məsələn, nə gəlir, nə yazır. Əgər cümlə belə verilsə, nə gəlmir, nə də yazmır. Bucür verilsə, demək ki, burada qrammatik norma pozulmuş hesab olunacaq. Yəni bir cümlədə iki inkar ola bilməz də, nə nə də onsuz da inkarlıq bildirir. Burada feil yeyinçard olsun ki, təbii ki, buna görə feil təsdiqlid olmalıdır. Ə daha sonra qrammatik normanın tələblərindən biri də mübtəda ilə xəbərin şəxsə və kəmiyyətə görə uzlaşma qaydasıdır. Məsələn, buna aid bir nümunə yazmışam. Biz oxuyuruq. Təbii ki, bu nümunədə mübtəda və xəbər həm şəxsə görə, həm də kəmiyyətə görə uzlaşmışdır. Və yoxsa da onlar işləyirlər. Burada da həm şəxsə görə, həm də kəmiyyətə görə uzlaşma qorunub, saxlanmışdır. Amma burada bir qeyd var ki, bir şeyi qeyd etməliyəm ki, Əgər mübtəda cansız varlıqlarla ifadə olunubsa, qrammatik normanın tələbinə görə fel təkdə olmalıdır. Məsələn, buna aid bir nümunə göstərim. Otlar tərpənir. Burada qrammatik normanın tələbinə görə biz nə demişdik? Mübtəda əgər cansız varlıqla ifadə olunubsa, xəbər təkdə olmalıdır. Baxıram ki, mübtədamız cansız varlıqla ifadə olunub və cəmdədir. Amma xəbər təkdədir. Demək ki, burada qrammatik norma pozulmuyor. Yəni qrammatik normanın tələbi nə riayət olunub. Amma Burda uzlaşma pozulub. Uzlaşmanın ümumi tələbi odur ki, cəmdirsə, cəm fel olmalıdır. Yəni uzlaşma bunu tələb edir. Baxırıq ki, otlar tərpənir. Yəni mübtəda cəmdədir, amma xəbərimiz isə təkdədir. Burda təbii ki, uzlaşma pozulacaq. Amma burda qrammatik norma pozulmayacaq. Yəni belə desək, uzlaşmanın tələbi oydu ki, fərqi yoxdur, canlı ilə ifadə olunub, cansızla ifadə olunub. Cəmdədsə, cəm olmalıdır xəbərimizdə amma qrammatik normanın tələbi odur ki, əgər cansız varlıqdırsa, cəm ilə ifadə olunubsa, onun xəbəri tək də olmalıdır. Ə, daha sonra qrammatik normanın tələblərindən biri də söz sırasının, cümlə üzvlərinin sırasının düzgün olmasıdır. Ümumiyyətlə biz bilirik ki, əvvəlcə cümlə üzvləri bucür sıralanır. Əvvəlcə mübtəda gəlir, əsasən cümlənin başında gəlir. Xəbər daha çox sonda gəlir həmişə. Ə, ümumiyyətlə tamamlıq mübtədadan sonra gəlir təyin isə aid olduğu isimdən hər zaman əvvəl gəlir. Zərflik də əsasən aid olduğu feldən əvvəl işlənir. Yəni cümlədə əgər cümlə üzvlərinin sırası düzgün verilibsə, demək ki, burada qrammatik normanın tələblərinə riayət olunub. Əgər düzgün verilməyibsə, burada deməli inversiyadan istifadə olunub. Yəni cümlədə söz sırasının pozulmasına biz inversiya deyirik. E, i̇nversiya nə demək idi? Yəni inversiya əsasən şeir dilində istifadə olunur. Əsasən şeirlərdə biz görürük ki, məsələn, fel əvvələ keçib, isim sonda gəlib. Daha doğrusu, cümlə üzvləri kimi desək, yəni xəbər cümlənin əvvəlinə keçib, mübtəda cümlə sonuna keçib və sair. Bunlar əsasən şeirlərdə müşahidə olunur. Yəni söz sırasının pozulması qaydası deyilir buna. Yəni bu inversiya adlanır. Buna aid bir nümunə yazaq. Məsələn deyirəm ki, e, tutaq ki, deyirəm ki, doymayır gözüm. Nümunəmizə baxaq. Görürük ki, burada birinci xəbər gəlib, daha sonra mübtəda gəlib. Demək ki, burada qrammatik norma pozulmuşdur. Həm burada inversiyadan istifadə olunmuşdur. Daha sonra ən sonuncu qaydamız, ən sonuncu qaydamız isə odur ki, eyni sözün təkrarı ilə yaranan sifətlərdən sonra gələn isimlər cəmdə işlənməlidir. Məsələn, deyirəm ki, qırmızı-qırmızı çiçəklər, daha sonra deyə bilərik ki, dərin-dərin fikirlər və s. Ə, yəni qrammatik normadan bu qədər. Gördüyünüz kimi qrammatik norma əslində çox sadədir. Ə, yenidən ə, mən əlaqə nömrəmizi sizə xatırladım. 055 527 2599 də əlaqə nömrəmiz. Ə, və ümumiyyətlə normallara aid 10 sualdan ibarət sınaq tərtib etmişəm. Əgər bu sınağı əldə etmək istəyirsinizsə, bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun.